Belə şey olmasın, manetçilik kimi çıxmasın, deyirəm ayabış. Xanımlara deyir sözüm. Bunları başa düşürəm hardasa ki, yəni bu həyat yoldaşları gedib, yəni gedəndə biraz həyat yoldaşı ilə bir yerdə baş da gedib. Bunları başa düşdüm. Bax, hə nə düşüb, ay Ceyran bacı. Bu iki canlı nədir bu, həçən, pəçən, hüçün, püçün, iki canlı nə konsept verirsən sən? Sənin yoldaşın hara baxır, Cəmşid hara baxır, hələ bursuna bax, ay mələk bacı. Bu boyda bədənindən gör, sən iki abuş boydasan, sənə karate lazımdır. Sən lübəy adam tut, iki dəqiqə sürükələk, ürəyi bulanacaq, dünyası dəyişəcək də. Ay, abuş! Haradasan, gəl ha? Dayan ha, bu nədir ha? Nədə yenə cəmat yığmısan bura? Nükkələ telif sənin evində qalmadıq ha? Ay, yox ha. Abuş dayı. Abuş dayı? Ay, sol abuş dayı. Nə var? İdman eləyirik də. Siz mənə pul verməzsə bu idmana görə. Abuş dayı. Qulaq asi, bundan sonra Ceydanı sənin kursunda görməyim ha. Eşdin? Özdə o gün gəlib bu həyətdə Bruce Lee kimi tunlanıb düşmüsən. Bu? Elə, hə, bu deyə bu. Elə bilməyəsən Bruce Lee sən. Bəs salam, arvadı sənin kursundan çıxardıram. Kişisə, oğulsan. Çox sağ ol. Os. Os. Ha, bu os nə tutsa bunu Karda. Yaman tapdılar. Xarəti nədir? Üç nəfər olmasa, məşqi davam eləyə bilmərəm. Hə, onun mənə heç bir dəxli yoxdur ha, bildin? Belə dur görüm. Başa alın. Dilbər bacı, mənə baxın. İndi bu adamın əri olmayanda adam gedib karateyə yazılar. Ha? Cəmşid, get qıraqda topunla oyna da, get, get. Dilbər! Dilbər! Bay, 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 nə oldu, ə, yuvamdan çıxdın? Dilbər, maralım Türkiyədən qayıdım gəlir. Nə danışırsan, sevindim. Axır ki, əri maralın yadına düşdü. Dilbər, heç olmasa ömrümdə bir cür əfəd olsun baldızlıq eləmədi, Dilbər, nə olar ki? Bax, gör nə qədər mini matinli qızdı ki, paypuşdan gəlib. Özdə baş şəkilləri atıb telefona, buna bax, buna bax. Deyir, hamısı doğrusu firminlidir. Buna bax, buna bax, buna bax, buna bax. Dənə sən maraqlan gör, mənə dermantını nəsə alıb yoxsa yox? Əmmaral heç səni tanıyır ki. Tanımır, tanısın da. Həyat yoldaş da ölsən, deyirəm ki, buz olanın baytar həkimidir, daimdir. Heç daxlı var. Dermantin, bura keç. Neçə ildir mən səndən qonşuyam, heç mən səni yaxından tanımıram. O haradan tanısın? Tanımaqsa məni? Ha. Dermantin, bütün buz olanın baytar həkimi. Solma, özdə mən bu kəndin adamı deyiləm. Bu yaxınlarda ürəyim adamı məni kəşf eləyəcəklər, uzaqlara gedəcəm. Lap yaxşı, məndə abış. 1.69 alış, 1.70-də satış. Əsən dollardan, bu başı qaçıb, bu nə? Geri getişinə başla. Bura bax görün, çıxma əməyətimdən. Çıxma əməyətimdən. Bu. Getdi. Təzən fikrin arvadlara gedib, ağıllı ol, ha. Abış. Saxladın avtobusu, yaman pısırladı. Qış! Tıxsəndi mi o? Pısırlama, ha. Hadi lan. Dilbər xanım, Şakir xanım, bu ağ elədi, bir müdaxilə eləyin də buna. Yaxşı da, dayı, dalaşmayın, öpüşün, görüşün, barışın. Hos, getdiniz. Dilbər, bax, mən gedirəm maralı gətirməyə. Qurban olum, heç olmasa bir dəfə bu gəlindən xoş yola gedir. Bax, Türkiyədən gəlir, üzündən öp, qucaqla, bir kebab çəkək, qeyd eləyək. Baxma da, indi o boyda yol gəlir ki, sevinsin, xoşu gəlsin, səndən qalsın da, yaşasın burada. Səsin də baxdı, bir həyəcandan. Sevmişəm üzünü. Sağ ol. Ə, get, gətir, sən bacını yaxşı tanımırsan. Gedirəm, gedirəm. Get, get, get. Allah, bax. Ay, mənim hədiyəm yadından çıxmasın. Həyatımız ağır həyat. Gələn baxır, gedən baxır, oturmur ora. Xosu, xosu, maşının gedir. Şüd, it kimi. Motorunu düzəlt, gör necə gedir. Hətta soran işində, indi gedə bilərik. İndi, yəni, yetim gedməni indi gedəyə. Prosto benzin nasosu xarabıdır, onu düzəldəyə. Hədə, onu eləyəcəyə, indi bu dəqiqə gedə bilərik, ya yox. Nüşkün, yalan, sən, qardaşın sənə maşın söhbət eləyək. Prosto, sən bir dənə deyən maşın yanında, mən ustadan maşının qapısını götürüm, gedək. Yax ki? Maşının qapısını? Olay da vermişəm, kraskal atdırmaya qapısız gedəcəksən. Məsələnirsənsə, səsin batan vaxtını deyirləndir, indi gedməliyik yaxı biz.
Şey yetim qulaq asayı, sən onda qoymasan boş deyəm ma. Prosto orada nasos var, nasosu götür, maşın pakışkalarını doldur, gəlirəm də vaxt. Məsələnir sən, o da ondasa qaça-qaça gedərəm də. Hayda, ala insan xislətidir, ala. Yaxşılıq yoxdur, ala. Mən həmişə deyirəm ki, xosu, yaxşılıq eləmə. Bu həyat Brister Brayton həyatdır, ala. Səsin batan vaxtında mənə tanı evləndirir bu yer.